yine de buradan bir de açıklama vermek istiyorum. Yani bu reallıkta bizim ülkede, bizim ülkede. Mesela su açan, o işe kabul olan bir adam, o işte işe düzelen bir adam. Ona bir rüşvet vererek işe düzelir. Neyin ki o, adi süpürgesin diye, adi icra başçısını. Yani bu reallıktaki rüşvetle bu işe düzelirler. Ve onlar da öyle gelirler ki, bu işte bura işe girdiler, bura bunun arlıktı. Bu istese suyu açar, istese açmaz. Mesela Gence icra başçısı. Bu reallıktır ki bu pulla olur icra başçısı. Yani bu icra başçısı bura işe icra başçısı kabul olunanda, təyin olunanda o elə bilir ki bu şəhərdəki hamı buna tabi olmalıdır. Bunun qanunsuz əmirlərinə. Yani bu şəhər yox, şəhərin bəyidir, xanıdır. Yani bunluqdur. Yani bu Gəncə şəhəri zabitlər mehmanxanasında məskunlaşmış, məcburi köçkünlər artıq günlərdir ki susuz qaldıqlarını deyirlər. Pandemiyanın tüğyan etdiyi bir dönəmdə ən zəruri gigiyenik ehtiyacları ödəyə bilməyən sakinlər adiyyatı qurumlara şikayətlər etsələr də hələ də bir nəticəsi yoxdur. Fatıq məlum, salam mələk. Əlif, salam. Buyurun, gəlin. Budur. Soğuk Bey, saat 18:27-dir. Bəli. 7-nin yarısıdır. Mən yani evdə həmişə olmadığım üçün. Mən yerə 6-dan ya 5-dən bizim şəhərcikdə, bizim binada qara su, xalq arasında deyilir qara su. Yəni qara su verilməlidir 2 saat. 3 gündür xəstəliyin tüğən elədiyi bir vaxtı. Bizim bina, Gəncə şəhəri, 38 nömrəli hərbi şəhərci, zabitlər mehmanxanası, yəni məcburi köçkünlərin 30 ildir müvəqqəti məskunlaşdırdığı bina. İndi burada yaşayırıq biz. Bəli, indi bəzi başqa məcburi köçkünlər kimi. Mənim imkanım olmayıb başqa yerdə ev tikdirə bilməmişəm, ev tikməmişəm. Çünki təmiz, yəni belə də, yəni imkanım olmayıb. İşləmişəm. Hə, 3 gündür xəstəliyin tüğən elədiyi bir vaxtdır. Bizdə evdə az yaşlı uşaqlar var. 3 yaşında, istəyirəm, 4 yaşında, 3 yaşında oğlum, 4 yaşında qızım var. Yəni xəstəliyin tüğən elədiyi bir vaxtdır. Onları məcbur olmuşam, onları qohumuz gilə aparmışam. Yəni bu dəqiqə görünür, yəni suya görə aparılıb. Görünür ki, yəni bu dəqiqə suyun gələn bir vaxtıdır. Yəni heç bir su, ağ su, qara su, baxaq. Hə. Gəlmir, heç bir su gəlmir. Gördünüz. Hə. Yəni su verilir. Yəni biz sizinlə orada olduq. Su açan dayının yanında. Yəni orada su açılıb, güya su verilir. Sadəcə olaraq artizanlardan ikisi ləğv olunub. Artizanlardan ikisi ləğv olunub. Bu bina, bax onların siyasından çıxıb ki, yəni burada yaşayanlar mayılı gəlir. İnsan dövürlər də, yəni bunlar məcburi köçkündürlər. Bunlar... Bəli, varasa bununla bağlı müraciət etmişsiniz. Bəli, 955-ə zəng eləmişəm. Yəni bu Azərsunun qaynar xəttinə, yəni orada nəzərə alacağıq, tədbir görüləcək. Bir də bizim sahə rəisi. Bu sahənin rəisi var, Mehdadın da bir nəfəri. Yəni bildirdi ki, gedin işinizlə məşğul olun. Sizin şəhərcikdə su problemi yoxdur. Deyirəm ki, ay müəllim. Yəni indi biz göstərəcəyik. Sakinlər danışsa, bildirsə ki, su problemi. Sakinlər dəli deyir ki, yəni durduqları yerdə ki, yox, bizim su problemimiz var. Hə, o dedi ki, mən yenə də telefonla bildirdi ki, gedin işinizə məşğul olun. Biz Gəncə şəhəri 38 nömrəli şəhərdikdə 30 ildir müvəqqəti məskunlaşan Kəlbəcər rayonu demək olar ki, məcburi köçkünlər. Hərbi mehmanxanası. Hə, 30 ildir müvəqqəti məskunlaşmışıq. Yəni bizə ev verilmir, hələ susurduq ki, yəni veriləcək, düzələcək hər şey hələ ki. İndi Kəlbəcər alınıb, gözləyirik ki, yəni orada köçəcək. Amma hal-hazırda xəstəliyin tuğran elədiyi bir vaxtdır, koronavirus. Bizim bina 3 gündür, 5 gündür, 5 gündür. 5 gündür. 5 gündür su verilmir. Yəni biz də maraqlandıq azdan çoxdan. Dedilər ki, bu qaradoka baxan artizanlardan ikisini ləğv eləyiblər. Suya baxan sahə rəisi, Mehdadında bir nəfər mənə bildirdi ki telefonda, sizin şəhərcikdə problem yoxdur, su problemi. Gedin işinizlə məşğul olun. Hə, yəni mən də ki, sizə müraciət elədim, Məmmədov Salih Nadiroğlu. Hə, yəni də bax bizim qonşular hamı da yığılıb, burada özü hamı... Yəni mənə o Mehdadın da sahə rəisi,
Gəncə şəhəri su idarəsində işləyən Mehdi adında sahə rəisi bildirdi ki, sən yalan deyirsən, gedişinlə məşğul sizin binada, sizin şəhərcikdə su problemi yoxdur. Mən də ona görə, məsələn, qonşulardan, həqiqətən su problemi olanlardan xahiş elədik ki, həm özləri də yaxınlaşdı ki, problemlərini deşinlər.